Cəbədədə yeni yaradılan dənli bitki toxumlarının emalı müəssisəsində toxum istehsalına başlanılıb. Bu məqsədlə Ağcabədi ilə yanaşı ətraf rayonlardan taxıl tədarükünə başlanılıb. Yeni zavodda emal edilən toxumların üstünlükləri və gələcəkdə məhsuldarlığa təsiri barədə növbəti sujetdə. Artıq fermerlərdən 850 ton məhsul qəbul edilib. Hazırda müəssisədə buğda toxumu emal olunur. 1 saata 5 ton toxum hazırlanır. Dənli bitki toxumlarının emalı zavoduna gətirilən xam mal əvvəlcə tərəzidə çəkilir, bundan sonra isə bunkirlərə vurulur, bunkirdən isə emal üçün emal məntəqəsinə ötürülür. Burada məhsul 4 mərhələdən keçirilir və sonuncu aqreqatda hazır toxum əldə olunur. Bu cihazlar vasitəsilə toxuma lazımi dərman vurulur və burada qablaşdırılır. Bu zavodların ənənəvi toxum təmizləyən qurğulardan fərqi və üstünlüyü ondan ibarətdir ki, ənənəvi üsullarda bildiyimiz vimlərdə toxum təmizlənərkən toxumun içində olan qarışıq və digər mexaniki zibillərdən təmizlənməsi tam şəkildə həyata keçirilmir ki, bu da son nəticədə istifadə olunan səpilən toxumun keyfiyyətinin aşağı olması ilə nəticələnir. Ancaq bu zavodlarda mərhələli şəkildə toxum birinci mərhələdə mexaniki qarışıqlardan, zibillərdən təmizlənir. Emal zamanı alaq otlarının toxumları, həmçinin dən qırıqları da əsas hissədən ayrılır. Ölçülərinə görə fərqlənən toxumlar da sonuncu mərhələyə buraxılmır. Nəticədə eyni ölçülü və eyni çəkili sağlam dənlərdən yüksək reproduksiyalı toxumlar alınır. Fermerlər bu toxumları asanlıqla fermer kartlarından istifadə etməklə əldə edə bilərlər. Toxumçuluqla məşğul olan fermerlər deyirlər ki, müəssisənin istifadəyə verilməsi onların işini asanlaşdırmaqla yanaşı taxıl istehsalını da artıracaq. Çünki növbəti əkin mövsümündə daha keyfiyyətli toxumlardan istifadə etməklə səpin aparılacaq. Yeni istifadəyə verilmiş toxum emalı müəssisəsi həm qiymət cəhətdən sərfəlidir, həm toxumun keyfiyyətli təmizlənməsi və dərmanlaması cəhətdən çox sərfəlidir. Yeni istifadəyə verilən zavodun imkanlarından Ağcabəddən savayı Bərdə, Ağdam, Tərtər, Beyləqan, Füzuli, İmişli və digər ətraf rayonların fermerləri də yararlana biləcəklər. Onlara 1 ton toxumun təmizlənməsi, dərmanlanması, qablaşdırılması və etiketlənməsi 40 manata başa gələcək. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Günel Habirqızı, Xəbərlər. Amerika Birləşmiş